Festivalın təşkil olunması əlbəttə ki, istehsalçılar üçün böyük bir uğurdur. Arzu edirik ki, bu festival ənənəvi halına çevrilsin və nəinki Şamaxı şəhərində, eynilə də Azərbaycanımızın digər bölgələrində keçirilsin və Azərbaycanın Made in Azərbaycan brendi olaraq beynəlxalq arenalara təbliğ olunsun və rayonlarımızda, regionlarımızda üzümçülüyün inkişafında ön sıralarda, beynəlxalq arenalarda təbliğ olunsun ki, bəli, Azərbaycanın gözəl üzüm şərab istehsalçıları var. Neçə növ məhsulla təmsil olunursunuz siz? Əlbəttə, bizim ümumi şirkətin istehsal potensialı 145 çeşiddə məhsul ifraç edir, istehsal edirik. Lakin biz burada üzüm və digər meyvələrdən hazırlanmış şərab məhsullarını və brendləri nümayiş etdiririk və bu doğrudan da istər yerli alıcılar tərəfindən və istər də beynəlxalq bizim əməkdaşlar tərəfindən çox bəyənilir və doğrudan da çox sevilir məhsullar. Azərbaycan brendi artıq bir brend olaraq xarici tərəfdaşlarımız tərəfindən öz sözünü deyib. Adım Qafurdu. Salar Şərəbda, Şərəb Tullar üzrə menedirəm. Şərəb tubları keçirilir və şərabların degustasiyası keçirilir. Buyurun. Şərəb turları nə məqsədlə keçirilir? Turizmin inkişafına daxildirmi? Bəli, həm Azərbaycan turizmin inkişafını yüksəltmək məqsədilə, həm də Azərbaycanda şərab mədəniyyəti inkişaf etmək məqsədilə. Bəs niyə məhz Şamaxıda? Hal-hazırda Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Şamaxıda keçirilir birinci şərab festivalı. İnşallah gələcək. Bəli, bu birinci Azərbaycanda birinci beynəlxalq dərəcəli şərab festivalı. İnşallah növbəti illərdə digər şirkətlərin ərazilərində bu keçiriləcək. Sizin zavodunuz olaraq neçə məhsulla təmsil olunur? Hal-hazırda Savalan şərabın 21 növ şərabı var. Tuş şərab, ağ, rozlu və qırmızı. Tuş şərabdan şirin şəraba qədər. Əlavə olaraq bizdə diksilyatlarımız da var. Yəni bayaq gördüyünüz məlumatı. Bəli, yəni üzüm arağı. Bu yenidir də yəni. Bəli, yeni məhsulumuzdur. Var tut arağımız, heyvə arağımız, zoğal arağımız. Bir saniyə, altı buyurun. Hansı ki, Azərbaycan milli içkilərindən biri hesab olunur. Yox. Da, et onaz, yes, zoğal. Yəni bu bizim Azərbaycanın milli içkisi hesab eləmək olur. Sadəcə biz çalışırıq ki, bunu dünya üzrə patenti biz alaq. Budur və tutdu. Bildiyiniz kimi dünyada hər ölkənin öz milli içkisi var. Ruslarda vodkadır, İtalyanlarda qrappadır, Gürcülərdə çərçadır, Almanlarda şnapsdır. Sadəcə biz də bunu istəyirik ki, Azərbaycanın patenti kimi brendləşdirək istəyirik. Biz bu üzərində artıq çalışmaya başladık. Bir sual soruşması. Ümumi olaraq sizin məhsullar beynəlxalq şeyə çıxırmı? Sərgilərə. İdxala və sərgilərə. Yəni, bizim 40-a yaxın mükafatımız var. Qızıl, gürünç, gümüş. Biz bu mükafatları qazanmışıq Almaniyada, İtaliyada, Londonda, Çində və Moskvada. Beynəlxalq dərəcəli sərgilərdə. Və bizim mallarımız eksport olunur Rusiya bazarına, Avropa bazarına, Belarusiya, Ukrayna, Türkiyə və Çin bazarına. Yəni, mən sizə təxminən ancaq daxili bazarı, mən sizə deyərəm, əgər ad gedirsə, məsələn, Kiyosak Şardana, Kiyosak Pinogrigio belə şəkildə 40-dan çoxdur. 40-dan çoxdur. Yəni, bunları bir-bir saymağa vaxt aparacaq sadəcə. Bir sual da deyim. Siz çatdılarınızla hansısa beynəlxalq sərgilərdə iştirak eləmişsiniz, mükafatların sahibi olmuşsunuz? Məsələn, biz qızıl medal udmuşuq. Bizim çox gözəl portfelimiz var. Bu portfel 28 il çələkdə saxlanılıb 1990-dan 2 aprelin 2018-inə qədər. Və biz keçən il bu şərabla qızıl medal almışıq beynəlxalq sərgilərdə.
Ondan bir dənədir. Yox, bundan çoxdur ümumiyyətlə, amma miqdarı azdır, bu limitedir. Yəni bunun axırı olacaq və axır, yəni 1 il, 2 il bəlkə də yaxın gələcəkdə bunun forması dəyişiləcək. Biz heç nə deyə bilmirik. Amma dizayn məsələsidir. Bəli, dizayn tərəfdən. Çünki mən bir şey deyə bilərəm ki, yəni bu şərab limitlidir və bu nə vaxtsa qutaracaq. Çünki bunun sayı sadəcə şərab qaçandan sonra o keyfiyyətini itirir. Sadəcə aksilləşmə gedir. O keyfiyyətini, dadını, aromatını itirir. Onun üçün indiki zaman yəni bütün dünyada ümumiyyətlə, çox aksesuar var ki, məsələn, şarabı açandan sonra təzədən bağlayıb, onun içindən oksigen çıxartmaq üçün. Məsələn, onu uzatmaq olar 3-4 gün, 1 həftə maksimum. Məsələn, portvin tipli, yəni gücləndirilmiş şarabı var deyirlər o var. Yəni, portvin tipli, kriplionu vina. Var həmişə şirin olur, məsələn, klasiko kimi. Yəni, bu portvin tipli şarabdır. Bunu, məsələn, bir ay ərzində siz açıb, süzüb, məsələn, 50-100 qram. Təzədən bağlayıb, bu havacını keçə bilər. Özünə məxsus qapaqları var. Xalq hazırdan normal qapaqdır, özünə məxsus deyil, amma normal şərab qapaqdır. Bəli, əlbəttə palotdur, əlbəttə ki palotdur. Sadəcə demək olar, məsələn, klasiko bu portvin tipli şərabdır. Ona görə bunu bir aya qədər siz açıb bağlaya bilərsiniz. Yəni, az olsun, yəni heç nə olmayacaq ona. Çaxırı, ümumiyyətlə, hansı qalması daha güzəl olardı? Şərab üçün öz soyuducular var. Yəni, şəraba ait soyuducular var. Hansı temperaturda? 10-15 arası. Bir şey dediyim, məhz bu çaxırma. Sırf klasiko üçün biz vaxtı ilə qərara gətirmişik Bakı baxalası. Qozla, badamla yox, qozla. Hətta şirniyyətlə. Bəli, ümumiyyətlə şirniyyətlə. Elə çaxırlar var ki, yeməklə qəbul edilir. Elə çaxırlar balıqla qəbul edilir. Bəli, bəli, bəli. Amma desert şərabı var, onlar elə belə desert adını daşımırlar. Yəni, onlar desertlə gözəl comparing olunu var. Məsələn, sırf klasiko üçün yəni biz çox desertləri baxmışıq. Bakı baxalası, qozla ideal kampaniya yaradır bu şərabı. Güzel. Adım Əliyev Ceyhundur. Agro Azər Invest şirkətinin Beka Export və Marketing Menecəriyəm. Buyurun. Hal-hazırda siz festivala neçə növ şərabla qatılmışsınız? Ümumi olaraq, zavodun neçə növ şərabından? Bizim çox növlərdə şərabımız var. Əsas bizim yeni bir istehsalımız var. Uşaq istehsal, uşaq friendly bir istehsalımızdır. 10 çeşiddədir. Sonra Qəbələ adlı şərablarımız var. Onlar da 6 litrədir. Və Azərbaycan liniyası var və onlar da 10 çeşiddədir. Ümumiyyətlə, bizim böyük üzüm çeşidlərimiz var, üzüm tarlalarımız var və onlarla biz birbaşa istehsala. Yəni, siz oradan öz məhsulunuzdan istehsal edirsiniz. Xarici bazarlara mal satırsınız? Bəli, bizim ekspert bazarımız çox geniş şəkilləri. Biz Çində təmsil olunmuşuq, Belarusiyada, Ukraynada, Rusiyanın bölgələrində də təmsil olunmuşuq. Hər hansı bir məhsulunuz var mı ki, ümumi olaraq brend adlanıb və yaxud hansısa bir mükafat qazandırır sizə? Bəli, bizim, buyurun, baxa bilərsiniz, Gold Buffalo Konyak çeşidlərimiz var. Belarusiyada ticarət evində təqdim olunub və sərgilərdə böyük uğurla təqdim olunub. Siz neçə ildir şərab istehsalına bax. İstehsalından belə maraqlısınız. Mən istehsalçı deyiləm, sadəcə olaraq. Sadəcə təmsilçisiniz. Bəli. Bu şərab aləmində gedən bütün proseslərdə izləyənlərdən birisiniz. Bəli, mən artıq hələ yeni başlamışam, 5 ildir mən bu şərab. Amma bu, böyük bir şərabçılıq tarixdir, şərabçılıq ümumiyyətlə mədəniyyətdir. Azərbaycan artıq sağ olsun bizim dövlət başçılarına ki, bu kənddaşlıq təsarrufatını qaldırıblar və inkişaflar var olar. Sizdə bu zavod Gilan Holding Şirkətlər Qrupuna aiddir? Mən dedim bunu. Əvvəlcə müsahibə verəndə Agro Azər Invest şirkətinə aiddir. Şirkətin tərkibindədir. Bəs arxada biz fonda şey görürük, Gilan Holding'in emblemasını görürük. Bəli, Gilan Holding'də bir olur.
Yəni hədə şirkətlər tərkibi nədir? Bəli, onu soruşur bilmək. Təşəkkür edirik, bəli. Sağ olun. Hə, haradan gəlmişsiniz qədər? Bakıdan. Bu şərəf festivalında iştirak elədiniz. Ümumi şərəflərin dadına baxdınız. Azərbaycan brend şərəflərinin hamısının dadına baxdınız, demək olar ki. Sən indi burada yaxına bir çox. Çox yaxşıdır məncə. Öz brendimiz altında çatırlar. Həqiqətən heç, mən başqa ölkələrdə də olmuşum. Heç fərqlənmir, daha da yaxşıdır şərəflərimiz. Dünya bazarına çıxacaq səviyyədədirmi yoxsa? Bəli, sözsüz, sözsüz. Hətta daha ağır. Bəli, ən çox. Daha ağır. Çox gözəldir.